Selam hürmetli KDTV TV tamaşaçıları. Bugün programımızın konuğu Güney Azerbaycan Demokratik Türk Birliği'nin başkanı Sayın Ejder Bey Tayizade'dir. Sayın Ejder Bey'in Güney Azerbaycan'da milletimize müracaat olmalıdır. Ben fırsattan istifade edip Ejder Bey'den xahiş edirəm müracaatını seslendirsinler. Buyurun Ejder Bey, efirimizdəsiniz. Evet, çok teşekkür ederim. Aziz Azerbaycan Türk milleti, aziz Azerbaycanlılar, sevimli hanımlar, değerli beyler, aziz soydaşlar. Ben birinci növbədə teşekkür ederim ki, KDDB Demokratik Türk Birliği'nin, Güney Azerbaycan Demokratik Türk Birliği'nin rehberliği bu imkanı yaradı ve mənə de icazə veriblər ki, təşkilatımızın genel fikirlerini ve öz fikirlerimi size çatdırım. Benim adım Ejder Tağızadədir. Azerbaycan'ın Erdəbil şehrinin Nəmin mahallının Çanaza kəndində doğulmuşam. Ve İran adlanan yerde İsfahan Üniversitesi'nden tarih mezunuyum. Hayatım da siyasi hayattı ve özellikle sonuncu 32 ili milli meseleyle meşgul olmuşam, bu yola inanıram. Ve ondan önceki illeri de şahsılık usulü idarəsine karşı ve bu rejime karşı mübarizə aparıb ve çoxlarınız kimin bu her iki rejimin zulmünü, işkəncəsi, zindanlarını milletimizin çox sayda olar için görmüşəm. İndi isə İsveç'te yaşayıram uzun illerdi ve hanımlarımız ve beylerimizin yarattığı KDTP təşkilatında məsuliyyət taşıyıram ve onlarla omuz omuza, çiyin çiyinə çalışırıq ki, milletimize yararlı ne vardırsa fikir ve geleceğe de yolu göstererek imkan dahilinde bizim bildiğimiz kadar. Azerbaycan'ın güneyi diyende mən təkcə özümdən yox, Məhəmməd Əmin Bey Rəsulzadə, Əbülfəz Elçi Bey ve bizim Azerbaycan, külli Azerbaycan'da olan alimlerimizin, siyasetçilerimizin ve milletimizin fikrini deyirəm. Yani Azerbaycan'ın güneyi deyəndə Təbriz, Ərdəbil, Miyana, Urmiya, Marağa, Sulduz, Qoşaçay, Qəzvin, Həmədan, Sava ve Ənzəli, Muğan, Germi, Xoy. Yani bütün bizim bu şehirler Azerbaycan'ın güneyi hesabı olunur. Azerbaycan'ın kuzeyde bildiğiniz gibi bugünkü Azerbaycan Cumhuriyeti Respublikası, Bakı, Sumqayıt, Gəncə, Astara, Ağızdafa, Tovuz ve Gədəbəy ve başka şehirlerimizden ibarətdir. Bildiğiniz gibi Azerbaycan parçalanmış bir memlekettir, parçalanmış bir millettir. Ve ben tarihe girmeyeceğim. Bilirsiniz ki Türk hakimiyetinin elinden Ruslar Azerbaycan'ın kuzeyini alıplar ve çok şehirlerden birce o zaman yani 200'den artık il bundan önce hakimiyet, devlet, Türk devletiydi, Kazar devletiydi, tam bir Türk devletiydi ve o zaman Ruslar Memaliki Mehrusiye Qacar devletine karşı savaşa başlayıp ve tecavüz ettiler ve Azerbaycan'ı parçaladılar. Demek olar ki Gülistan Türkmençay muqaviləler esasında memleketin demek olar ki küçük parçasını Böyük Azerbaycan'dan koparttılar. Farsi ve başka milletleri parçalamadılar. Azerbaycan'ı parçaladılar ve gelecekte Azerbaycanca her zaman devlet ve Türk devletleri ve devletçiliğin her zaman dayağı idi. Azerbaycan'ı parçalayıp ve Azerbaycan'ı təcrid duruma salarak Azerbaycan'ı başka ülkelerden ve Azerbaycan'ın özünden bilirsiniz ki o zamanlar Azerbaycan'ın yolu esasen Azerbaycan'ın kuzeyinden Avrupa'ya açık dünyaya bağlanırdı. Azerbaycan parçalandı ve bu parçalanmağından da Azerbaycan'ın devlet getdi ki heç. Sonradan da demek olar ki yani o Gülistan ve Türkmen say müqaviləsi zemin şərait yarattı ki gelecekte bir etnik grupi demek ki Fars şovinistlerini ortaya attılar. Bu da hamısı bellidir. İngilizlerin esas əliyle oldu.
Ve Ruslar da bunu istedi ve demek olar ki, hatta tam cesaretle diyebilirim ki, adım da seçmek belki yaxşı düşmez, bir iddianın ruhuna da değer, Lenin'in de Sovet Komünist Partiyasının da, yani işgalçı Sovet Komünist Partiyasının da isteği de bu esasdaydı ki, İran adlanan yerde ve Memaliki Mehruse'de, onda hiç İran adı yoktu, Memaliki Mehruse'de kudeta ettiler, çevriliş ettiler ve parlaman tarafından təyin olunmuş üç devleti saldılar, onun padişahını az zamandan sonra Ahmet Şahı yola salıb bir dənə qulduru külli Memaliki Mehruse'ye ve sonradan İran adlanan yere hakim ettiler. Azerbaycan'ın qara günleri təhsə Gülistan Türkmençay'dan yok, belki demek hatta bu çevrilişdən, bu kudetadan sonra başlandı. Yani Pəhləvi sülaləsi istər üzdən İraq, Rıza Quldur ve onun oğulcığazı Məhəmməd Rıza dönemində 50 sənədən 57 sənəyə yaxın külli Azərbaycan baskıya məruz qaldı, Azərbaycan parçalandı ve hamı da bilir ki, Azərbaycanın kitabəti, dili, mədəniyyəti qadağa oldu. Azərbaycanda o dönem içində elam olunmamış həməşə bir dənə savaş vardı. Bilirsiniz ki, o illərdə Azərbaycanda həməşə Azərbaycanın şəhərlərində və özləri demişkən Azərbaycanın iyalətlərində, ustanlarında valilər, generallardır və valilər, ustandarlar, generallardır və ordu bir, ordu hükuməti bir türlü bütün şəhərlərdə vardı. Ancaq bunlar bununla yetmədilər. Fars şavinistləri yerləşdikcə və Azərbaycanda külli demokratik ənənələrə son qoyaraq özəlliklə Azərbaycan türlərinin əliylə və Azərbaycanın Qacar dövləti əliylə, Türkün əliylə yaranmış parlamanın və məclisin axırına çıxandan sonra demokratik ənənələrin hamısını pozandan sonra söylədim Pəhləvi sülaləsində və geniş siyasətə və Azərbaycana qarşı soyqırıma əl atandan sonra yerlərini öz içlərində bəsləyib və barındırıb çökəltdikləri bugünkü İslam Respublikasına və özlərindən olan, özlərindən demək ki, çıxan, yəni onların fikrini, onların düşüncəsini təmsil edən malla dəstəsinə verdilər. Yəni dini istismar edən, dini oyuncaq edən, məzhəbi istismar edən, məzhəbi oyuncaq edən. Yəni bu günləri əgər bu din məzhəb bu səviyyə, aşağı səviyyə indirilibsə, bu təhcə Xumeyninin, Xamenəyinin yox, Məhəmməd Rızanın da elə oyunları idi. Özünü yəni göstərirdi ki, ay müsəlmandı, şiədiyidən belədir, namaz oxuyandı. Ona görə də cəmaat baxıb görürdülər ki, əgər bu şah deyilən adam müsəlmandırsa bu əməllərinə, onda vay İslamın halinə. Elə o İslamın da, o şiyənin də başına o gəldi ki, Məhəmməd Rıza və onun dədəsi və ətrafındakılar o toxumu əkmişdilər. Yəni demək ki, birbaşa hakimiyyəti və dövləti təhvil verdi kimə? Mallalara və onların hazır dəstələrinə. Və burada nə oldu? Qacar dönəmindən və Məmaliki Mehrusədə olan bir türlü olan layiq dövlət keçdi bu dəfə dinçi və şiəçi və ümmətçi dəstələrin əlinə. Yəni, bunlar dövlətə, siyasətə qatı şəkildə dini də qatdılar, məzhəbi də qatdılar və əz şavinist niyyətlərini də din və məzhəb altında gizlədərək bu dəfə İran adlanan yerdə o cür demək ki, qətlü qarətə əl attılar ki, hətta az qalır ki, üzü qara cinayətkər Pəhləvi sülaləsində üzünü ağ eləsinlər. Yəni, o əməlləri ki, Rıza Quldur və deyək ki, Rıza Savad Kuhi, Rıza Quldur Azərbaycana qarşı və türklərə qarşı etmişdi və Məhəmməd Rıza onun tamamçısıydı və cinayətləri həddən artıqdı Pəhləvi sülaləsinin. Bu rejim onlardan nə örgəşmişdirsə, onu demək ki, artıqlaması ilə bu millətin başları başında qaxınc eləyib və Azərbaycan türkünə qarşı, Azərbaycana qarşı saysız-hesabsız cinayətlər etdilər. Yəni, ədli əli ilə, ədli ilahi ilə, adı ilə gələn elə ki, maskaları çəkildi, bəlli oldu ki, bunlar doğrudan da
Pəhləvi sülaləsindən, Məhəmməd Rıza'nın savaşından, Məhəmməd Rıza'nın ittilatından, Məhəmməd Rıza'nın şəhribanısından, Məhəmməd Rıza'nın rüçlü doyundan və quldurlarından, salsapolcularından heç sadi əski deyir. Təhsə onun başında cıqqa tacıdır, bunların başında əmmamədir. Və göründü ki, bunlar İslam adına qonşu ölkələrin də asayişin və demək ki, əmniyyətin pozdular. Və İran adlanan yerdə kimsəyə mərhəmətləri olmadı. Diktatoranın, despotizmin, quldurluğun hükumətdə, siyasətdə axırı ora yerə gətirir, çıxır ki, ətrafındakılara da bunlar rəhm eləmirlər. Yəni, qanisənlik o qədər bunlarda peşə olur ki, hamının qanını içirlər, fərq etməz. Amma bunların Türkə qarşı, Azərbaycan Türkünə qarşı, Azərbaycana qarşı doğrudan da Xümeyninin və Xameneyinin sinegramlarda və bunların ətrafındakıların danışıqlarına baxarsınız ki, görərsiniz. Mallacığazlar Türkdən, Azərbaycandan belə qorxurlar ki, cin bismilladan qorxan kimi. Yəni bu son, özəlliklə bu son 2-3 ildə, 2-3 ildə İran adlanan yerdə başqa millətlər, siniflər ayağa qalxanda bunların başları biraz o yanda qal olsa da, amma Azərbaycanda işkəncə və terror təşkilatları, zindanları, işkəncəgərləri hamısı işləyir. Hamısı işləyir bu millətin əziz evladlarına qarşı, xanımlarına, bəylərinə qarşı cinayətlərin demək ki, ardı kəsilmir. Və bir iddədə təəssüflər olsun ki, hələ də bir iddədə bunların demək ki, ortaya atıldığı və xoda düşdüyü yerdə, yəni Tehran və Fars şovinistlərinin əlində olan, onların siyasətinin əlində olan, onların quldurluqlarının əlində olan Tehrana bir iddia Azərbaycandan olan insanlar da hansı səviyyədə onu tam demək olmaz. Amma bu manqurt deyilən öz millətini, öz kimliyini, öz keçmişini, hər şeyini, hətta bir türlü deyək ki, o kəs ki manqurtdur, dədənənəsini də, ata-anasını da unudur. Ona da qarşı çıxır. Hələ manqurtlar bir tərəfə ki, bunu bizim başımıza qaxınc eləyiblər ki, Pəhləvi sülaləsində demək ki, dövlətində məmurların bir neçəsi demək ki, türkili, azərbaycanlı idi və yaxud bu rejimdə bu millətimizin başına qaxınc elədilər. Hətta bir müddət oyun çıxardıb ortaya atmışdılar ki, day demək ki, bu Seydəli də, Seydəli Xameneyi də ki, başdan ayağa millətlərin və türkün qanına, əli kəlləsinə qədər batıbdı və bunu da Türkiyə adına atırdılar ortaya ki, bu da türkdür. Başımıza qaxınc eləyidilər, şavinistlər yolunu caymışlar. Yəni, bu adam nə türkdür və əgər türk olsaydı, bizə faydası nə idi? Bu adam demək ki, İstalindən fərqi yoxdur, gürcü idi, Rus şavinisminə xidmət eləyidi. Çoxdur bunların örnəyi. Bu da bu günləri həm irticasıdır, həm qanıçəndir, həm din məzhəbi qullanıb və onu bərbad edəndir, həm də şavinizmə qulluq edir. Onun demək ki, hər türlü siyasətinə, dövlətinə, dilinə, mədəniyyətinə xidmət edir və başqa cürdə ola bilməzdir. Çünki onların tərbiyə şüdələridir, onların əlindən çıxıbdır dövləti bu dəfə, bu formada dövləti Pəhləvi sülaləsi xarici qüvvələrin gücü ilə formalaşdırmışdılar. Nəyə görə də bəlli idi, nəyə görə formalaşdırmışdılar. Və ona görə də bu günləri bu rejimdən, əgər Azərbaycan türkləri Tehrandan və bu rejimdən və bu rejimin demək ətrafındakılardan istər bunun qalibindən, istər məğlubundan, istər pozisiyonundan, istər opozisiyonundan əgər bir şey gözləyirlərsə, onda bu adamlar gərək çıxıb deyələr ki, bu millətə raport verələr, bu millətə açıqlayalar ki, bu 100 il içində hakim olan Fars şovinisti idi. Bu millətə nə verdi bu türkə? Hələ başqa millətlər, başqa xalqlar, başqa etniklər, başqa inancda olanlar, onlar öz yerində. Onlar da danışılır və danışılacaq da. Amma mən bir türk olaraq, Azərbaycan türkünün mənafeyi prizmasından, milli mənafeyi prizmasından bu məsələyə baxıram. Və bizim təşkilat QDDB olaraq özəlliklə mənim özümə gəldikcə 31 ildən artıq ki, bu milli məsələyə qatılandan sonra biz Azərbaycanın güneyinin tam istiqlalını qoymuşuq. Azərbaycanın güneyinin tam bağımsızlığını qoymuşuq.
Her yanda, her tribunadan, her yığıncaqda, xaricdə, her yerde, ister Azerbaycan Cumhuriyetindeki onun istiqlal hərəkatında da iştirakçı olmuşuq. Her tərəfli iştirakçı olmuşuq. Ve ister ki, xarici ülkelerde imkan dahilinde ne kadar da demek ki, bize karşı sıkıntılar, baskılar artık olsa da, təkcə fikir eləməyin ki, Azerbaycanın güneyində, Təbriz'de, Marağada, Ərdəbildə, Zəncanda, Miyanada ve Tehran'da işkəncələrə məruz qalıbsınız. Bu quldur ve quldurluqla becərilmiş bu far şafinistleri bu xaricdə də o ittilatıdan hesad əskik gətirmirlər. Bunlar savaşın göbeğinden çıxan demək ki törəmələrdilər. Bunlar o Hizbullah'dan, o paslardan, o bəsicidən, o işkəncəgərdən bir şey əskik deyir bunlarda. Əgər bəzi ölkələrdə, demokratik, azad ölkələrdə polis olmasa, qanun olmasa, demokrasiya olmasa, bunlar çalışarlar, mən gözümlə görmüşəm, bizi diri-diri yerlər. Çox tərbiyəsiz və çox yırtıcıdırlar. Çünki bunları tərbiyə edən və dünyaya bilərək səpələyən hər bu iki rejimdir ki, əziz millətimizdə, sevimli millətimizdə bunları əməllərindən yaxşı tanıyır. Yəni bu günləri mən xaricdə yaşayarkən bilirəm. Azərbaycanın güneyində yaşayan bugünkü insanımız, o Türk insanımız, Azərbaycanlı insanımız, qadınımız, qızımız, çocuğumuz, aqsaqqallarımız nələr çəkirlər? Milletimizi çörəyə möhtac ediblər. Milletimizi işkənciyə məruz qoyublar. Milletimiz demək ki, bir gün başını rahat yastığa qoymur. Qoymurlar da. Milletimizi cəlayı vətən ediblər. Mübarək Azərbaycanı hər tərəfli bərbad ediblər. Bugün təhcə Təbriz şəhərində yüz minlərdən artıq şəhər kənarı bütün imkanlardan məhrum insanlar yaşayırlar. Ərdəbildə də belədir. İşsizlik. Baxın görün ki, ətrafınızda nə qədər adamın işi var. Mən Təbrizdən, Ərdəbildən və Zəncan, Miyana, Urumiyədən insanlarımızla konuşuram. Dünya çox kiçilibdir. Hər birindən birinci sualım bu olur. Keçinəcəyiz nə cürdür? Hələ bu pandemi, bu COVID-19. Dəyərli millət, əziz millət, COVID-19 bu rejimdir. COVID-19 Xameneyidir. COVID-19 Xumeynidir. İnfluanzanın öldürücü formasında bulardılar. Bulardılar ki, gözlerini yummadan 10 il, 15 il milletimize, insanlarımıza, aziz kızlarımıza, oğlanlarımıza zindan kesirler. Ve demek ki, işkenceye məruz koyurlar. Bunlardan soruşmak olar ki, ey kafir, ey dinsiz, bu millet sənə ne edibdi? Hələ demək ki, o dünya yalanla da vədəsi veriblər. Bu dünyasın, millətin bu dünyasını uğurlayırlar. Milləti işkənciyə məruz qoyurlar, çörəyini çapırlar, çalırlar. Onu mötad edirlər. Bu günləri tiryəki, şişəni, heroini yayan kimdir? Siz ki deyirsiniz ki, hər şeyi görürsünüz, sərhədləri qoruyursunuz. Demək ki, bu sərhədlərin üstündən serçə də uçmaz. Və bu tonlarca, min tonlarca Nahotikani, Tiryeki ve demek ki Afyomi ve bunları şişeni kim getirir? Özürsünüz. Ona göre de bu günleri Azerbaycan Türkini, Azerbaycanı bir güne getirip salıblar ki cemaatı koymurlar demek ki nefesi çıksın. Bəs döyürmüş kimi bu 40 ilin içinde bu defa getdiler. Çin'den, Wuhan'dan bir dənə de tövbe getirdiler. O kadar bu sinnilerle sürtüştüler ve öz menafelerine göre ve sen deydin Müslümansan, ve sen deydin Şiyesen, ateistlerle, dinsizlerle hiçbir yakınlığınız olmaz. Ben oldu bu komünist Çin'le ki orada yüz binlerce Uygur Türk'ünün ki Müslümandılar da onların kanını içir. İnsanların kanını içir bu Çin Komünist Partiyası ve onun hükümeti. Dünyanı zibilliyə çəkir. Baxın görün də, Çində istehsal olan, tolid olan, hər kəs ki məni eşidir, baxın görün onlardan nələr alınıbsa, hamısı ən murdar keyfiyyətdədir. Bunlar dünyanın hər yanına ayaqları çatır, oranı bərbad edirlər. Və sən nə cür oldu, bıraxdın azad dünyanı, getdin demək ki, Çin Komünist Partiyasına,
ve sina dayandın ve ona göre de diğerler su akar çukurunu tapar. Cinayetkar ve lotu gider cinayetkarla lotuyla oturup durar. Ya, bu rejimin de mahiyeti hamıya bellidir. Bu rejim bu günleri bu rejimin demek ki sol eli Çin Komünist Partiyası'nın elinde ve demek ki sağ eli de xeyir duası da Putin'indir. Putin'in en bir yerdedir. Aya görün dünyada, azad dünyada, gelişmiş dünyada bu iki devletin, bu iki rejimlerin bir abrı var. Yoktur. Ve az dövülmüş kimin her iki Putin ile ve demek ki Çin'in eli ile, Çin'in eli ile demek ki İran adlanan yerde olan milletleri hedeleyip insanları işkenceye məruz koyular ve texnikanı da oradan getirirler. Ve onların silahlarını alırlar. Ve milletlerin, insanların ve bu Türk'ün zibini boşaldıp onların demek ki ağzına koyurlar. Bu günleri bakın görün Azerbaycan'da bu təkcə bu pandemi ve bu COVID-19 değil, bu korona değil. Bundan önce de binlerce insan, bakın görün tesadüflerde veya hut açlıktan veya hut dermansızlıktan, bugün bakın görün Erdebil'de, Tebriz'de, Miyana'da, Muğan'da, aya bir günlük o aparatı, o dəstgahı alıp İraq olsun, İraq olsun, hatta özünüzden rahat bir konşuya, bir yakın adama verebilirsiniz ki bir günde hayatını devam ettirsin veya bu pandemiye karşı. Bu COVID-19'a karşı aya dermanları alabilirsiniz mi? Bizim yaxşı haberlerimiz var. Ki biliriz ki bunlar, bu derman da bunların elindedir. Çörek de bunların elindedir. Eğitim de bunların elindedir. Her şey bunların elindedir. Bunlar gücü veripler ki muşak düzelsinler. Hara atacaksınız? Ne inleyeceksiniz? Yalandan bunları şinihlendirirler. Ay Türk milleti sizin cibinizden, hayatınızdan kesip verirler Çin'den, Rusya'dan, Şumali Kore'ye'den getirdikleri demir dümre veyahut bu gerbi batı ülkeler bunları yalandan şinihlendirirler. Bu da durup, bunlar da durup sıkırlar. Ölüm olsun ona, ölüm olsun buna. Onlar da geçer, əsləhəni de satırlar. Bunlardan da dolayısı yolla pul kopardırlar. Demek olar ki, bölgeni, məntəqəni qorxuda saxlayaraq bunların əliyle, bunların ucbatından ve milyar ve milyardlarla silah satırlar. Onlara ne fark eder? Düz diyorlar deyirler demokrasi, demokrasi. Demokrasini sənə, mənə, bizə demirlər. Öz milletlerine deyirlər. Bəli, demokratik davranışları da var. Bunlar deyir, ölüm olsun İsrail'e. İsrail duayından sıxır deyir ki, mən demokratik bir ölkəyəm. Düz deyir. Niyə? Demek ki orada seçki var, parlamanı var. Biraz bu en bir yan deyende bakın görün bu en azı bu 10 il içinde neçede ne İsrail prezidenti, başnazirini zindana basırlar. Olmadan tutmuş elə bu birisini de zindana basarlar. Niye? Deyirler ki sen hukuku zayıfsan, sen demek ki devlet malı mənimseyibsən. Elbette indi onların başka, Ərəblərlə, Filistinlərlə başka söhbətleri ayrı konudur. Ama bu günleri eğer milletlerin, insanların, devletlerin malını yemeyle bir cezalandırmak olsa, küllü bu nizami, cumhuri, İslami ve onun demek ki, ata babası olan nizami, pəhləvi, şahənşahı yüzden iraq, her yana kaçmış olsalar da hamısı məhkəməlidirlər. Bunların hamısının eli qanlıdır, bunlar cinayetkardırlar. Bunlar her şeyi ters olan delədilər. Her şeyin adını pozdular. Azadlığın da, demokrasinin da, insan haklarının da, cumhuriyetin de, insanın da, dinin de, mezhebin de. Hamısını zehrimara çevirdiler bunlar. Ellerinde işkence aletleriyle azadlıktan danıştılar. Ve Allah diye diye Kur'an'ı koltuklarına vıra vıra bunlar demek ki insanları, çocukları, kızları tecavüze məruz koydular. Mən bu söhbətleri deyende yani bunları onun bunun danışığından götürmemişler. Bunları, demek ki bunların öz zindanlarında, evinde adını çekmekten böyle ikrah edirəm cinayetkar, murdar, Əsədullah Lacəvərdini 1360'da sonra zindanlarında görmüşəm bunları. Bunlar adam yendiler. Bu hükümetin son ahırı zamanı gəlib çatdı bu dövlət deyəcək. Ona göre de
Fars şavnisminin gətirdici bu yüzildicə, bu yüzil içində gətirdici ortaya çıxartdığı şah əsəri Cumhuriyyə İslamidir. Bu rejimdir. Və bu mallacığazlardır. Yəni bu rejim və bu mallacığazlar, seyircığazlar və bu işkəncəgərlər, bu ayətullahlılar və nəmnəmələr, bu müftəyyənlər, bunlar rəhimsizdirlər, adam yiyəndirlər. Bu Fars şavnisminin şahkarıdır, şah əsəridir. Bu şavnismin göbəyindən çıxdı, Məhəmməd Rızanın əli ilə gəldi bu. Bunlar hamısı bəllidirlər, bunlara da andışməzad ehtiyac yoxdur. Və bunlar bizim düşmanımızdırlar. Bunlar bu millətin düşmanıdır. İndi biri əgər çıxar ki, Təbrizdən, Ərdəbildə, Miyanada, Zəncanda, Həmədanda, Ənzəldə desə ki, yox, niyə düşmandılar? Onda gəri o adamdan soruşasan, sən məmursan, bir yerdən alırsan mı? Bir yeri çapırsan mı? Onda heç, sənin hesabın ayrıdır. Amma çoxunluğu, millətin demək ki, 80%-dan çoxunu hansı əzabladı bu Türk milləti? Bu Azərbaycan görün nə günə düşüb? Yer altında, yer üstündə talayırlar. Çocuğuna, böyücünə, qocasına, cavanına rəhm etmirlər. Adam gedir xarici ölkələrdə, azad ölkələrdə millətlərin yaşamını görəndə baxır öz millətinə, öz məmləkətinə, Azərbaycana baxırsan, qan ağlayırsan. Və bizim də bu günləri qoyduğumuz, dedikimiz bu 30 ildən artıqdır, Azərbaycanın güneyi azad olmalıdır. Bu millətimizin əli ilə olmalıdır. Azərbaycanın güneyi öz bağımsız dövlətini yaratmalıdır. Bu bağımsız dövlət ki, demokratik və demokrasini uygulayaraq, demokratik ənənələrə bağlanaraq, onun əsasında duraraq, yəni millətin seçimi ilə gəlib gedib hükumətlər olaraq bu bağımsızlıq dövləti yaranmalıdır. Bunun doğrudan da parlamentin məclisi olmalıdır. Azərbaycan türləri və türlər dövlət yaratmaqda və parlamentini, bu məclisi bu bölgəyə gətirəndə birincilərdilər. Və insan azadlığı, fikir azadlığı, söz azadlığı, inanc azadlığı, qadınların hüquqi, xanımların haqqı hüquqi, vicdan azadlığı, geyim azadlığı, səfər azadlığı. Türklər bunu bacarırlar. Türklər min illərdir dövlət yaradıblar. Ədalətli dövlət yaradıblar. Azərbaycanda, Azərbaycanın güneyində və quzeyində bütün Azərbaycan, bu bizim millətimiz, alicənab millətdir. Bir və birinə hörmət edən millətdir. Qayğıkeş millətdir. Vətənsevər millətdir. Millətsevər millətdir. Mən Türkəm deyən millətdir. Pəhləvi sülaləsinin buxov burduğu zamanda, buxov qırdığı zamanda da yenə deyirdi mən Türkəm. Bu rejimin yeri göyü dağıtdığı zamanda da deyirdi, mən Türkəm. Ona görə də, əziz millət, əziz Azərbaycan türləri, kimsənin fitnəsinə gəlmədən, kimsənin oyununa gəlmədən, bax, mən söyləyirəm, məsuliyyətdə məndəndir. Ay mücahidinə xalq gəlsin, bizi qutaracaq. Balavradır, yalandır. Onlar bunlardan da pis adam yiyəndir. Nə olar ki, bir-birini demək ki, öldürürdülər ki, o deydi, mən hükumətə gəlim, bu deydi, mən hükumətə gəlim. Onlar da din adına bu millətlərin və Azərbaycanın axırına çıxacaqdılar. Bunlar çıxdılar. Eyni şeydirlər. Xalı oğlu, bibi oğlu, dayı oğlu, əmi oğlu və bunların dibinə bir-birinə qan bağlılıqları var. Yoxsa bu günləri, ay demək ki, xalq mücahidləri çıxacaq, Amerikada filan yerdə kimsələri də çıxacaq, bunların dalına əl çalacaq, öz xeyirlərinə görə. Onda bunlar da deyəcək, hələ bizi aparın İran adlanan yerə, bu millətlərə və bu Azərbaycanın canına qənim edin və sonra bunlardan da qutarmaq olmaz. Baxın, görün ki, bunlar, bu xalq mücahidləri, mücahidini xalq deyilən adamlar illərcədir ki, bu Avropada, Amerikada hərlənirlər, fırlanırlar. Bunlardan soruşan yoxdur, hansı fırlardan? Bunları hardan gətirirsiniz? Bu təmtərağız nədəndir? Hər dəfədə biri tutulanda milyonlarla demək ki, euro, dolar çıxır sizlərdən. Amma öz davranışınızda da heç bir dəyişik yoxdur. Elə o qırmızı çadralar başınızda, hərdən də yalandan bir pişik yolu bəzisinə buraxırsınız, o yüz minlərcə adamınızdan, yüzlərcə adamınızdan bir nəfərdə çadra bağlamayın. Bunlar çox təhlükəlidirlər. Bunlar din adına neyniyəcəklər, özünüz bilərsiniz. Amma biz bunlara izin verməməliyik. Və ondan sonra Pəhləvi sülaləsinin
Pəhləvi dəstələrinin, Azərbaycan türkləri, əziz millət, bunlara baxma ona indi bu rejim o qədər cinayətkardır ki, hamı deyir ki, əşi keçmiş rejim belə, dünyada tarixdə belə olub. Sonraki qanıçən, o qədər qanıçən olub ki, o birinci qanıçən yavaş-yavaş yaddan çıxır. Bu insanın bəlkə təbiətindədir. Amma onlar çox qanıçəndilər. Onlar bir türlü qayıtsalar ki, qayıda bilməyəcəklər. Hətta dallarında belə Amerika yox ey. Fələkül əflakla dura. Yəni onların o fələkləri də o da olmayacaq. Qayıda bilməyəcəklər. Azərbaycana qayıda bilməyəcəklər. Bunların bərbəzəyinə baxmayın. Bunların qarnında 1000 dənə ilan var. Elə bu rejim də bu mallalar da onların qarnından çıxdı. Cinayətkardılar. Oğrudular, talancıdılar. İndi bu pəhləvinin Məhəmmərzadının, Məhəmmərzanın dölçəsi çığır deyir ki, əşi mənə bir şey qalmayıb ki, bir 60 milyon dolar balada simişkəp olayım. 60 milyon dolar. Yəni 40 milyard, 37 milyard dolar gəldi çatdı 60 milyona. Hələ 60 milyonlar görək ki, bu Təbrizdə bu insanların neçə milyon dolar hər insanın cibində var bu Türkiyin. Bütün 100 tüməni yoxdur. Anda qalıb dolar ola. Və bunların hamısına baxaraq aynən milli məzhəbidir, aynən ilimli qanaddır, aynən mühafizəkarıdır, islah tələbidir, xamənəyisidir, xatəmisidir, başqası gəlsə yaxşı. Bunlar hamısı yalandır. Hamısı bunların cinayətkardırlar. Bunları geri qapalıdırlar. Bunlar dini siyasətə qatırlar. Bizim təşkilatda, bizim fikrimizdə din siyasətdən ayrılmalıdır. Hər kəs geçsin, namazını məscidində qılsın, ölüsünü bastırsın. Qutarsın, geçsin. Bu millət elə kimsənin birisi həyatını dəyişir. Həməşə ona qayğı göstəriblər. Yardımcı olurlar. Dayanışma var bizim millətin içində. Din məsciddir. Demək ki, məqbərədir. Hər kəs namaz tutar, özü bilər. Tutmaz, özü bilər. Dini var, özü bilər. Yoxdur, özü bilər. Amma milli məsələyə gəldiysə, Türkün həyatına gəldikcə, Azərbaycanın güneyinə gəldiyi məsələdə bizim yolumuz dini siyasətdən ayırmaqdır. Bu milləti kommunistlər kimi bir-birinin canına salmaq deyil. Hələ də baxın görün İran adlanan yerdə olan bir türlü İransı kommunistlər bu Putini, bu adam yeni bu gəlib Türk topraqlarını, Kırımı və ya bu demək ki, başqa yerləri Qafqazlarda da və bugün Azərbaycana da dişini qıcıdır. Bu Putini varisi Lenin bilirlər. Adam da yesə ki, nə deyirlər? Rusiyadır. Və görürsünüz Lukashenkonun son günlərdə adam o qədər yırtıcıdır. Klaşinkovu götürüb əli ilə cumhur milləti açıq aşkar. Görün dünyanın bu tərəfdə harasıdır. Bunların birisinin də cıqqırı çıxmır bir İransı kommunistlərin. Əgər İranlı kommunistlər istər Nəmay Tudə partiyası, Çeriki, Ray Qarigəri, Peykari, nəmənəsi. Bunlar gəldilər, dedilər sizə ki, bizdən belirli, bunlar yalan deyirlər. Nə təkim ki, Xumeyni gələndə az zamandan sonra hamısı ona beyyət elədilər. Tudə partiyası da, əksəriyyəti də başladılar. Tey millətləri insanları satmağa. Amma bunların belə yaxşısı da, İran adlanan yerin bitövlücünü istəyirlər. Bunlar xəstədilər. Pəhləvi sülaləsi, bu rejim bunlar hamısını xəstələndirib. Ki, İran adlanan yer bitöv qalsın. Nəyə görə? Geç gör, aya Ərəb səndən qalırmı? Bəluç səndən qalırmı? Türkmən səndən qalırmı? Türk əslən heç qalmır. Və yaxud əgər bu kürdü də alladırsınız, kürd də sizi alladır. O da qalmaq istəmir. Lor da qalmaq istəmir. Giləh də bir türlü qalmaq istəmir. Və başqa etniklər də, başqa inanclar da olanlar da istəmirlər qalalar bu İran adlanan yerdə. Bu İran adlanan yer demək olar ki, corsumi fəsaddır. Bunlara inanmaq olmaz. Buna görə də bunların ən pis günüdür. Ən zəif günləridir. Bir-birinə yeyirlər. Dünyada bunları qəbul eləmir. Bunlar elə bilirlər ki, topla, tüfənglə, hayküylə, paslarla, nəmnəylə, işkəncəgahlarla demək ki, bu qondarma dövləti və demək ki, qondarma adı altında olan bu İran adlanayı qoruyub saxlayacaqlar. Öz xeyirlərinin naminə. Buna bacarmayacaqlar. Tarix də bunu göstərir. Dünya da bunu göstərir. Bunlar bunu bacarmayacaqlar. Azərbaycan türkləri də bunların vədələrini allanmamalıdırlar. Bizim demək ki, ümmətçilərlə, dini kullananlarla, ay Allah adına, ay İslam adına, filan adına ortaya atılanlarla
sözümüz yoktu. Bel elbette bizim demek ki dostlarımızdan, ailelerimizden Müslümandılar. Kimin onlardan ne işi var? Veyahut bu taraftan komünizm adına, ateist adına atılıp ortaya düşüp İran'ı savunanlar hele de bu rejimi bu bir neçesi vardı bu komünist təşkilatların xaricde yine de dəstəkləyirlər. Ve hamısının da aziz hanımlar, değerli beyler, hamısının da oxuyun, bakın, hamısının da sözü budur. Eğer bu rejim geçse, bu cinayetkar mallar rejimi geçse, onda İran adlanan yer dağılar. Yani bu cinayet yuvası dağılar. Bunların ata babaları ki bu milletlere, özellikle Azerbaycan Türküne yühleyiblər bu cinayet devletlerini ve belensi bir ölkəni formalaştırıblar. Bunlar hamısı öz mənfəətlərini güdürlər. Bunlara inanmaq olmaz. Bizim kimsə İran adlanan yerinin bütövlükünü istəyir. Yani bunun mənası yodur. Azerbaycan'ın yokluğunu istəyir. Başka milletlerin demek ki əsarətdə qalmasını istəyir. Onunla deyəcək sözümüz yoxdur. Gedəcək yolumuz yoxdur. Sadaladım mən. Bizim təhcə bir güc ona inanırıq milletimizdir. Azerbaycan Türküdür. Omuz omuza verdiğimiz öz milletimizdir. Və bunu da söyleyeyim. Deyirlər ki, ay dünya istemez, nəm belədir Azerbaycan istəsə istiqlalını elde etsə istemez. Nəcür oldu, biz öz bir parçamız olan, kiçik parçamız olan, Sovetin əlində əsarətdə qalmışdı Azərbaycanın kiçik bölgəsi və ayağa durdu, öz dövlətini bərpa etdi, iki dəfə cumhuriyyət yarattı, belə baskılara rağmen, cinayətlərə rağmen, Ruslar Azərbaycanı, Azərbaycan türklərini heç zat verməyiblər, yalandı bunlar. Çalıb, talayıb, aparıblar. O Lenin başta olmaqla. Bu tarixdir. Bunlara heç kəs inanmır. Yəni bu günləri gələlər ki, ay demək ki, Azərbaycanda fəhlə sinifini biz dəstəkləyirik, zəhmətkeşanı biz dəstəkləyirik. İstəyirsiniz, nə edəsiniz? Fəhləni demək ki, baqqalın canına salasınız. Ya demək ki, kətsini, hansı kəski bir firması var, bir dənə demək ki, qarqahı var, onun canına salasınız mı? Ve bu işleri görürsünüz, bizim milletimiz kimsenin öldürme fikrinde değil. Azerbaycan Türkiye gidip kimsenin dükkanını, bazarını qarət eləmə fikrinde değil. Azerbaycan Türkiye hatta bu memlekette, bu Azerbaycanda her bir demek ki kanunsuz əmələ atmış olsa belə onu ədalət əlinə verir, qanun əlinə verir. Biz Azerbaycanda üç yüzün, üç kuvvənin bir-birinə ayrı olmasının tərəfindeyiz. Qanun verici, qanun qorucu, icra edici bu yüzün içinde bu iki dene üzüqara cinayetkar rejim öz tövbələriyle, öz məmurlarıyla, öz ağalarıyla bu məsələyə yol verməyiblər. Ona göre de bu günleri biz dediğimiz bağımsız Azerbaycan Cumhuriyeti, Türk Cumhuriyeti, yani Azerbaycanın güneyinin istiqlalı, Azerbaycanın türkü özüne dayanmalıdır, özüne güvenmelidir, buna da gücü satır. Düşmənin bütün o əməllərinin üzü açılıb, bunların üzündə olan o niqab, o nə deyirsiniz, rübənd götürülüb, həm şahının, həm şeyhinin, bu fars şabınisminin işğalçı, bəli Azerbaycanı işğal ediblər. Azerbaycanda işğaldadır Azerbaycan. Bu türk milletinin, Azerbaycan türkünün öz istəyinlə, öz seçkisiyle, öz intihabiyle yaranan dövlət deyil. Ona göre heç bir dənə Azərbaycanın ağzından bir kəlmə çıxmamış, 100 dənə ittiham koyurlar üstüne, basırlar zindanlarda, sürüdürlər Azərbaycan türkünü. Biz zindanda olan, həbsə alınmış, işkənciyə məruz qalıb qalmış bütün kızlarımızın, insanlarımızın dünya görüşlerinden baxırı, oba asılı olmayanlar, onların kənarındayız. Lətif Əsəndinin, Abbas Lisanının və başkalarının hamısının, Ağay Mirzayının ve hamısının kənarındayız biz. Bunlar bizim kardeşlerimiz, bacılarımızdılar. Bunlar bizim Azerbaycan türkünün şah ağacının budakları, yapraklarıdırlar. Elbette sabah da Azerbaycan bağımsız olanda onun məclisinde başka partiyalar olacak. Bakın Azerbaycanın güneyinə, elə Türkiye'nin özünde de, dünyanın özünde de biri gələr hakimiyyətə, müddətdən sonra milletin istəyinə gedər. Azerbaycan'da da böyle olacak. Bizlerin, biz Türklerin götürdüğü örnek kopya Tehran'dan olmayacak.
Pəhləvi sülaləsindən olmayacaq. Bunlardan təkcə evinlər, zindanlar, işkəncəgahlar qalacaq, görünəcək. Ona görə də bunların demək ki, dalına düşən, bunlarla rəfaqət edən, bunlarla dostluq edən, bunlarla siyasətdə birgə hərəkət edən Azərbaycan türkündən deyilər. Bunlar bizim milli mənafiyimizə, dövlət mənafiyimizə, məmləkətimiz Azərbaycanın güneyinə qarşıdırlar. Türk millətinə qarşıdırlar. Ziddilər. Bunların ürəyində türkdən bir xov var. Bunu Rıza, Məhməd Rıza, Xumeyni, Xameneyi və bunların külli əvanı ənsari onların kəlləsinə dökübdir. Ziddi türkdürlər. Siz hansı farsdır ki, onu biraz quyruğunu əxliyasız görəsiniz ki, vay, bu da içərdən bunlar iyiləniblər. Gəlin, gedin Avropa ölkələrində, azad ölkələrdə bunlar biraz açılıblar. Baxın bunların əməllərini. Bunların danışıqlarına, bunlar da ay siyasi partiyalar, aynən işkənciyə də məruz qalıblar, məzlumdurlar. Onları o halda görmür. Onların öz aralarında hakimiyyət davasının bizə daxili yoxdur. Tehranda demokrasi yoxdur. Bu partiyalarda demokrasi yoxdur. Bəzi bizim soydaşlardan sıxıldır. Ay gəlin gedəyim bunlarla hansı formada nəm yenidən Tehranda nəm bir demokratik nəmdə yaradacaq. Aynən federal dövlətlər yaradacaq. Ay hansı qanunları qəbul edəcək. Kiminlə, işkəncəgəri ilə əl-ələ verirsən, bu milləti bu günə salanan, salanlarla əl-ələ verirsən, aya sən Məhsud Rəcəvinin demək ki, o iylənmiş kəlləsi ilə tanış deyirsən, aya Pəhləvinin oğlu ki, çıxır bəzi vaxtlar çəhçəfir, onun danışıqlarını heç qulaq asmırsan, qulaq asmırsınız bunlara və yaxud demək ki, 1360'larda cinayət törədən minlərcə minlərcə insanı işkənciyə məruz qoyub təcavüz edib öldürən bugünkü bu islah tələban ilimli qanad mallacığazları allanırsınız və onların ətrafındakı o pastarlara, işkəncəgərlərə bunların bütün diplomatik korpuslarında səfirləri, vəzirləri, vəkilləri hamısı işkəncəgər olub. Ey millət, bunların hamısının əli qanlıdır. Ona görə də yekun məsələ o budur. Biz Azərbaycan türkü olaraq, Azərbaycanın güneyindən olan insanlar, türklər olaraq, siyasi təşkilatlarımız və bizlə olanlar biz millətimizin istiqlalını əldə edib, bağımsız dövlətini, müstəqil dövlətini yaratmağın tərəfdarıyız və o yolda bir-birimizlə sin-sinə, omuz-omuza gedirik. Əlbəttə, kimsələrin demək ki, xoşu gələ, gəlməyə. Sabah bunu demək ki, Amerikalılar da qəşəh bilir, başqa dövlətlər də bilir. Sabah Azərbaycanın güneyi bir gün istiqlalını əldə etdəyin, bir gün istiqlalını əldə etcəyin Azərbaycanın bütövlükü, bütün Azərbaycan, Azərbaycan Cumhuriyyəti və Güney Azərbaycan, Türk Cumhuriyyəti birləşəcək. Bunu millət istəyəcək. Bu tarixi ədaləti bərpa edəcək. Yoxsa üzünü kəvirlərə tutmayacaq. Üzünü demək ki, Əfqanistana tutmayacaq bizim millətimiz. Bunların hələ cinayət edəsi, çox əməlləri hələ üzə çıxmayıb və çıxacaqla özləri də deyirlər. Deyirlər, biz getmərik. Ta buranı demək ki, yanmış səhraya çevirək. Ona görə də, əziz millət, əziz Azərbaycan türkləri, əlbəttə biz terror tərəfdarı deyiriz. Mən dəfələrlə söyləmişəm bu illər içində. Biz qaçıb dağlarda gizlənib, yaz erzəminlərdə gizlənən millət deyirik. Azərbaycan türk milləti hər zaman demokratik yoluna, çoxunluğun iştirakı ilə, çoxunluğun istəyəyinə meydana çıxıb deyil. Bəli, bir zamanlar imperialist dövlətlər, ay Rus imperiyası, İngiliz imperiyası, o birsələr bu bölgəyə soxulmuşdular. İstəhləri də çox ağır idi. Amma bu gündəy bunlar yoxdur. Azərbaycan türkü nə Farsdan, nə Malladan, nə Şahdan, nə bunların o tört önkündü xaric daxil qruplarına nə qorxur, nə onlara da allanır. Zaman bizim zamanımızdır. Vaxt keçsə də demək ki, indi bu əməli yerinə yetirmək lazımdır. Nə qədər çətin olsa da ki, heç belə də çətin olmayacaq Azərbaycanın istiqlalını bərpa etmək, Azərbaycanın dövlətini qurmaq və demokratik ənənələrə qayıtmaq lazımdır. Qalanı onlardan hər nə gəlsə yalandır və yenə də söyləyirəm ki, biz də böyük kiçik təşkilatlar olsaq da ancaq bu fikri mayaq kimi saxlamışıq, sizlərə də əlimizdən gələn çatdırmalıyıq. Heç qorxusu yoxdur. Sizlərdən də millətimiz olaraq bir xahişimiz, bir ricamız var. Bir ricamız var. Gördüklərinizi və eşitdiklərinizi bir-birinizə çatdırın.
ve bir şey var. Benim şahsen özümün bir xahişim, bir rizam var. Heç olmasa, heç olmasa bir-birinizin qulağına pısıldayın. İstiqlalımızı almalıyıq. Dövlətimizi qurmalıyıq. Bir-birinizin qulağına, çayxanalarda, evdə, çöldə, hər yanda. Düzdür, indi hamı məcbur olur ki, təqiyyə eləsin. Rejim çox cinayətkardır. Çox ədəbsizdir. Çox qanıçəndir. Belə xaricdə də bu cürdülər. Bu farşavın istəri. Ona görə də, yəni bir türlü bunların gözünə çarpmayan bir səfərbərlik olsun. Yəni hamı bir-birinlə gözünə baxanda bilsin ki, bilsin ki, işarədə bilsin ki, bu da istiqlalçıdır. Nə təkim ki, bizim bu günləri Azərbaycanın güneyində olan gənclikimiz, cavanlarımız, qız, oğlan fərq etməz, hamısı istiqlalçıdırlar. Hamısı bütövçüdürlər. Hamısı istəyirlər ki, Azərbaycanın mübarək dövlətini, demokratik dövlətini yaratsınlar. Hamıza uğurlar olsun. Hamıza can sağlığı, əziz millət. Heç zatdan çəkinmədən, dövr bizim dövrümüzdür. Siz Azərbaycanın güneyinin istiqlalını və Azərbaycanın bütövlüyünü və Azərbaycanın bu bölgədə, bu məntəqədə möhtəşəm dövlətini görəcəksiniz. Bu da özü bu bölgəyə demokrasini, azadlığı, insan haqlarını gətirəcək. Gəlib zaman zaman söyləyirlər, ay türklər belə gəldi, türklər belə gedir. Türk dünyaya mədəniyyət, dövlət ənənəsi gətiribdir. Və bu günləri biz türk deyəndə bir dənin canı qaşınır. Bəli, bu günləri türk dünyasına doğru biz gedirik. Türk dünyasının varlığı bu günləri gözə çarpır. Belə də olacaq. Bu türk millətinin, böyük türk millətinin istəyindən asılıdır və bu tərəfə biz gedirik. Amma türk dünyasının, türk millətinin də əsas altın körpüsü Azərbaycanın güneyidir. Azərbaycanın istiqlalı bərpa olandan sonra, dövlət yaranandan sonra türk dünyasına hər şey rahat olacaq. Özünüzə yaxşı baxın, özünüzdən müğayyət olun, hər şey sizin olsun. Təşəkkür edirəm. Çox sağ olun, hörmətli Əjdər bəy. Təşəkkür edirəm, dəvətimizi qəbul etdiniz. Sağ olun. Hörmətli tamaşaçılar, Sayın Əjdər bəy Tayyizadə qonağımız idi. Əjdər bəy Tayyizadə Güney Azərbaycan Demokratik Türk Birliyinin başqanıdır. Sağ olun, sağlıqla qalın.